Cinin nazı ilə oynamaq lazımdır. Bir belə yeri təmizləyə də bilmərəm. Amma istər istəməz bu təsərrüfata girəndə adamın əli durmur, ürəyi durmur ki, məcbursan ki, 1-5-10 təmizləyəsən. El arasında hop-hop deyirik. Yabani bitkidir. Alaqçılar bunu pambıqla qarışdırırlar. Bir müddətdən sonra da bu pambıqdan daha çox inkişaf eləyir, ziyanlıq vurur bitkiyə. Hər an gözün üstündə olmalıdır. İki oğlum bu işlə məşğuldur. Hələ o qədər də mənimsəyə bilməyiblər. Bir yerdə köməkləşib işləyirik. Hər şey qulluqdan asılıdır. Yaxşı qulluq eləyərsən, yaxşı da məhsul götürərsən, qazancın da bol olar. 24 hektara əmişəm. Bir il elə bilirəm, keçənkindən də yaxşı olar. Buranın kübrəsini verib, barazdasını çəkmiş ki, suya tam hazır vəziyyətə gətirmişik. Demək lazımdır ki, sabah da süfrədə üzüm ağ olsun.